Türkiye ordusu Irak ve Suriyanın şimalında terörçü hedeflere karşı pence kılıç əməliyyatını devam etirir. Milli Müdafiə Naziri Hulusi Akar bildirib ki, əməliyyatın ilk mərhələsində terrorçuların sığınacaqları, mağaraları, tunel və ambarlarında olduğu 89 hədəf məhv edilib. Həmçinin indiyə kimi 184 terrorçu zərərsizləşdirilib. Türkiyə 6 günahsızın həyatına son qoyan hücuma İraq və Suriyanın şimalındakı terror hədəflərini yerlə yeksan etməklə cavab verdi, deyən Prezident Rəcəb Tayyip Erdoğan isə bildirib ki, təhlükəsizlik zolağını lazım olan yerə çəkməyimizə heç kim mane ola bilməz. Artık bu saatten sonra bizim için tek bir ölçü vardır. Tek bir sınır vardır. O da kendi ülkemizin, kendi vatandaşlarımızın güvenliğidir. Bu güvenlik nereden başlayacaksa oraya kadar gitmek en meşru hakkımızdır. Irak ve Suriye sınırlarımızın bir kısmında bu güvenlik çizgisini olması gereken yere zaten çektik. Halen sınırlarımıza ve vatandaşlarımıza saldırıların devam ettiği yerlerde de bu çizgiyi olması gereken yere kadar çekmemize kimse mani de olamaz, karşıda çıkamaz.